Oğlum bağışı onurlan da bilişdə yolu keçərkən bizi maşın vurmuşdur. Bu hadisədən bir ildən çox keçməsinə baxmaraq, Yasamal rayonunda, polis idarəsində, məhkəməsində, prokuraturasında bizim hüquqlarımız qorunmur. Bir Babək adında general bunları müdafiə edir. Salamıza müraciət edən Əyyar Bağışov bildirir ki, ötən il 7 avqust tarixində Yasamal rayon Şəfaət Mehdiyev küçəsində onu və oğlunu avtomobil vurub. Oğlu hadisə yerində vəfat edib, özü isə yaralanmışdır. Əlavə edir ki, bir ildir Yasamal rayon məhkəməsi, prokurorluğu və polis idarəsi işə obyektiv baxmır. Şikayətçi iddia edir ki, bu işlərin örtbasdır edilməsində Babək adlı generalın dayandığını deyir. O kanalımız vasitəsilə aidiyyəti qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. 7 avqust 2021-ci ildə Samar rayonu Şəfaət Mehdiyev küçəsində oğlum bağışı onurlan birlikdə yolu keçərkən bizi maşın vurmuşdur. Bu hadisədən bir ildən çox keçməsinə baxmayaraq, Yasamal rayonunda, polis idarəsində, məhkəməsində, prokuraturasında bizim hüquqlarımız qorunmur. Bir ildir biz bu Yasamal rayonunun məhkəməsi ilə, prokuroru ilə, indi də polis idarəsi ilə nə qədər əlləşirik, biz öz hüquqlarımızı qoruya bilmirik, bərpa edə bilmirik. Oğlum hadisə yerində keçinmişdir, özüm ağır xəsarət almışdım. Bundan bir il keçməsinə baxmayaraq, hələ də iş yekunlaşmır. Hadisə yerində maşın o qədər yüksək sürətlə gəlmişdir ki, maşının bugünkü günə qədər sürən bəlli deyil. Şahidlərin dediyinə görə maşını sürən qadın olmuşdur. Həmin küçələrdə olan bütün radarları silinmişdir. İndi axırıncı məlumatlardan aydın olur ki, bunları himayə edən, haradasa daxili işlər orqanlarında, prokuratura sistemində, haradasa Babək adında general bunları müdafiə edir, hər yerə təzyiq edir. Heç kim qorxusundan bu işi araşdırmağa boyun götürmür. Hətta iş o yerə çatmışdır ki, mən o vaxt Yasamal rayon müstəntiqi Samir Ağayevdə vəkil axtaranda vəkil Samir Ağayevin nömrəsini vermişdim vəkilə. Vəkil onunla nə danışmışsa, vəkil mənə dedi ki, qardaş, səndən xahiş edirəm, sənin vəkil tutmağa ehtiyacın yoxdur. Çünki bunu elə adam tapşırıb ki, buna heç kimin gücü çatmayacaq. Biz hansı dövlətdə yaşayırıq, hansı quruluşda yaşayırıq ki, mənim oğlum ölüb, əlimdə öldürüblər, özümü yaralayıblər. Bir il istintaq gedir, hələ heç nə bəlli deyil. Hər dəfə bir bəhanə ilə işi istintaqa qaytarırlar. İstintaqın rəyləri, bunların 3 dənə vəkili var. Güya vəkillər gəlir, onu şov göstərir. Hər dəfə bir bəhanə ilə ekspertizanın rəyi xoşum gəlmir. Bunu ekspertizaya qaytarmaq lazımdır. Gedir ekspertizada rəylər aylarla sürünür. 3 aydan bir bizi çağırırlar. Gedir 15 dəqiqə orada söhbət olunur. Məhkəmə təxirə salındı. Gələn ay gələrsiniz.